Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regional Ofisinin qızılca və məxməri xəstəliklərinin eliminasiyası üzrə ekspert qrupunun Azərbaycana missiya səfəri baş tutub. Səfər çərçivəsində beynəlxalq ekspertlər tərəfindən epidemioloji nəzarətə dair monitoring və xarici qiymətləndirmə işləri həyata keçirilib. Azərbaycan Respublikası Səhiyyə Nazirliyində Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin struktur rəhbərlərinin və beynəlxalq ekspertlərin iştirakı ilə görüş təşkil olunub. Tədbirdə çıxış edən Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və Xəstəlik Nəzarət Şöbəsinin müdiri Nəzifə Mürsəlova hazırda ölkəmizdə qızılca və məxmərə xəstəlikləri üzərində epidemioloji vəziyyətin tam nəzarət altında olduğunu diqqətə çatdırıb.